Ukrayna silahlı qüvvələrinin xüsusi təyinatlı dəstəsinin Xarkov vilayətinin Balakliya şəhəri yaxınlığında işğalçılardan azad etdiyi mövqelərin görüntüləri yayılıb. Ukraynalı zabit Taras Berizavetsin sosial şəbəkə hesablarında yaydığı kadrlarda düşmən əsgərlərinin Moskva və Piter adlandırdığı mövqeydə yaşadığı şərait əks olunur. Həmçinin yaxınlıqdakı yaşayış məntəqəsində işğalçıların evləri qarət etməsindən bəhs olunur. Палатешка. Куда же? Военток. Кухня Русни. Майская. Хрустальная. Закуска воронежская и свекольник. Прикольно. Жесть. Своих не ежа такая. Это срач. Русни. Срач просто. Для фото будешь делать? Дымовушку. Не надо. Не надо? So the Russians were living here, so don't touch anything. Okay. You get kind of the gist. Русня залишила срач повний в хаті. Просто неможливо ходити, чесно кажучи. Зато украли с туалета этот, скажите, крышку с унитаза. Унитаз оставили, крышку украли. И сказал, сколько холодильников? Три, вы сказали, украли? Два холодильника и морозильная камера. И три стиралки, да? Да. Связь с Москвой, Путин. Батарея.